Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzi və Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti birgə taktiki xüsusi təlim keçirib. Bakı Vaqon Təmiri Zavodunun biləcəri yuyucu buxarlayıcı sahəsində keçirilmiş təlim yuyucu buxarlayıcı sahədə baş verə bilən fövqəladə hallar zamanı struktur bölmələrin qarşısında qoyulan tapşırıqların operativ yerinə yetirilməsi və bu istiqamətdə şəxsiyyətin praktiki vərdişlərinin artırılması, eləcə də qəza xilas etmə işləri üzrə dövlət qurumları arasında qarşılıqlı fəaliyyətin daha da gücləndirilməsi məqsədi ilə təşkil olunub. Təlim zamanı baş vermiş hadisənin nəticələrinin ardından qaldırılması məqsədi ilə hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzi, Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilas Etmə Xidmətinin xüsusi təyinatlı texnikaları və şəxsi heyəti ilə yanaşı xüsusi təlim görmüş itlər, Azərbaycan Dəmir Yollarının mülki müdafiə qüvvələri və müvafiq nəqliyyat vasitələri cəlb olunub. Daha sonra hadisə yerindəki mövcud vəziyyətin qiymətləndirilməsi, idarə etmə və qarşılıqlı fəaliyyətin təşkili, zərər çəkmişlərin xilas edilməsi, xüsusi təlim görmüş itlərin tətbiqi, ilkin təxirəsalınmaz yardım göstərilməsi üzrə tədbirlər həyata keçirilib.